2017-ci ilə məxsus olan Mercedes-Benz E-Class W213 kuzova Mannheim həracından alınmış, tam vuruqsuz, qəzasız bir vəziyyətdə olan çox gözəl bir avtomobili sizlərə təqdim edirik. E-Class-lara nadir hallarda məxsus olan panorama lük, 360 dərəcə kamera, avtomatik parking, Burmester səs sistemi, LED sürətlər paneli. Yəni saya biləcəyimiz bütün funksiyalar bu avtomobildə var. Tam olaraq zədərsiz və qəzasız vəziyyətdədir. İndividual disklərlə təchiz olunub. Tam olaraq işlək vəziyyətdə. Oturacaqların qızdırıcısı, qara tavan, panorama lük və işlək vəziyyətdədir. Heç bir texnik xətası da yoxdur. Dəyərli müştərimizə xeyirli uğurlu olmasını arzu edirik. Siz də belə möhtəşəm qiymətə belə avtomobil əldə etmək istəyirsinizsə, bizə müraciət edə bilərsiniz. Zavod AMG paket.